Paytaxtın Yasamal rayonu Abbas Mirzə Şərifzadə küçəsi 173 ünvanında sakinlərin ciddi etirazına səbəb olan növbəti qanunsuz tikinti işləri həyata keçirilir. Vətəndaşlar tərəfindən sosial şəbəkələrdə yayılan video müraciətlər və şikayətlərə əsasən ərazidə heç bir dövlət icazəsi və şəhərsalma norması olmadan tikinti işləri sürətlə davam etdirilir. Sakinlərin iddiasına görə Yasamal rayon İcra Hakimiyyətinin başçısı Elşad Həsənov və rayonun aidiyyatı strukturları bu açıq qanunsuzluğa göz yumur. Hətta prosesin ört-basdır edilməsinə şərait yaradırlar. Tikinti aparılan sahədə qanunvericiliyin tələb etdiyi mütləq şərt olan layihə, icazə sənədləri və sifarişçi barədə məlumatların əks olunduğu heç bir məlumat lövhəsi yerləşdirilməyib. Ərazidə yaşayan vətəndaşlar bildirirlər ki, qanunsuz tikinti həm piyadaların, həm də yaxınlıqdakı məktəbə gedən şagirdlərin hərəkətini məhdudlaşdırır. Tikinti obyektinin yaxın binaların hava və işıq sistemini kəsməsi, ətrafdakı yaşıl sahələrə ziyan vurması sakinlərin səbrini daşıran əsas amillərdəndir. Sakinlər qeyd edir ki, yerli qurumlar etdikləri çoxsaylı müraciətlər cavabsız qalır və icra hakimiyyəti tikinti sahiblərinin qanunsuz fəaliyyətini dayandırmaq üçün heç bir addım atmır. Səsləndirilən iddialarla bağlı qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq.